İslam Devleti kimi ekstremist gruplar, Misir kimi ölkələrdə repressiyalar və Ukraynanın şərqində olduğu kimi münaqişələr artmaqda davam edir. Sənədi təqdim edən Birləşmiş Ştatlar Dövlət Katibi John Kerry 2014-cü ilin insan haqlarının ən çox pozulduğu il olduğunu deyir. Bu hesabatda sevindirici hal odur ki, bəzi ölkələrdə insanlar azaddırlar və onların haqları qorunur. Hesabatda İslam Dövləti kimi radikal qruplaşmaların İraq və Suriyada törətdikləri cinayətlər üzündən humanitar böhranlar və milyonlarla insanın didərgin düşməsi pislənir. Afrika, hökumətdə korrupsiya, zəif idarə etmə, Boko Haram və Əl-Şəbab kimi qrupların fəaliyyətinə imkan verildiyi deyilir. Hökumətə inam itəndə belə cinayətkar qüvvələr boşluğu doldurmağa çalışır. Avropa, Rusiya artıq media, vətəndaş cəmiyyəti və müxalif səsləri susturmaqda davam edir. Asiya, Çin və Taylandda vətəndaş azlıqları boğulur. Latin Amerikası, Venezuela hökumətinin tənqidçiləri təqib edilir və həbsxanalara salınır. İran, Eritreya, Efiopiya və Səudiyyə Ərəbistanında jurnalistlər, blogerlər və zorakılığı tənqid edənlər təqib edilir. Birləşmiş Ştatlar rəsmiləri vətəndaş cəmiyyətinə qarşı təzyiqlərin artdığı bir vaxt bəzi nailiyyətlərin də qeydə alındığını bildirir. Bu, bir çox avtoritar hökumətlərə hədədir. Rusiya, Çin, Azərbaycan və Efiopiya kimi dünyanın bir çox ölkəsində təzyiqlər fəallığın effektivliyini göstərir. Bu, dünyanı demokratik azadlıqlara ehtiram yoluna yönəldir. It has moved the world towards greater respect for democratic freedoms. Dövlət katibi keçən il Birləşmiş Ştatlarda da irqi zəmində baş qaldıran problemlərə görə üzr istəyib. John Kerry problemli regionlarda insan haqlarının müdafiəsi yolunda dəyişiklik olacağına ümid bəslədiyini bildirib. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.